Molla Pənah Vaqif 1717-ci ildə Qazax mahalının Yuxarı Salahlı kəndində doğulmuşdur. Əsl adı Pənah, atasının adı Mehdi Ağa, təxəllüsü Vaqifdir. Ziyalı bir şəxs olduğuna görə ona xalq arasında Molla titulu verilmiş və o Molla Pənah ad ünvanında tanınmışdır. Vaqif yüksək təhsil görmüş, doğma dilindən əlavə ərəb-fars dillərini bir sıra dini və dünyəvi elmləri kifayət qədər mənimsəmişdir. Onun dərs aldığı müəllimlərdən dövrünü tanımış alimlərdən olan Şəfi Əfəndinin adı məlumdur. Şairin həyatı təxminən 42 yaşına qədər Qazaxla bağlı olmuşdur. Molla Pənah Vaqif Azərbaycan xalqının orta əsrlər ənənələri ruhunda və yeni tipli realist şifahi xalq poeziyasına yaxın şeirlər yazmış şairlərdəndir. Onun yaradıcılığı Azərbaycan poeziyasının gələcək inkişafına böyük təsir göstərmişdir. Molla Pənah Vaqif dövlət itaatçiliyində lazımi tədbirlərdən xəbərdarlıq edirdi. İbrahim Xəlil xan dövlət daxilində və xaricində olan bütün işlərini Molla Pənahın məsləhətlərlə həll edirdi. Boyun sürahidir bədənin büllur, gərdənin çəkilmiş minadan pəri, sən ha bir sonasan cüda düşübsən, bir bölük yaşılbaş sonadan pəri.